Salam aleyküm əziz xanımlar, necəsiz? İnşallah hər biriniz yaxşısınız, şükür bizlər də yaxşıyıq. Bu vlog qızımın doğum günü vlogudur. 14-15 iyul günləri çəkilib. Qısa da olsa, həm istədim sizinlə paylaşım, həm də burada yaddaşda qalmış olsun. Uşaqlarla həyətdə belə göyəm ağacımızdan göyəmləri yığdıq. Doğum günündən sonra kompot hazırlayacağım. Onun üçün yığdım ki, evdə hazır qalsın. Mehrinin doğum günündən bir gün öncə anam da gəlməli idi. Biz həmin bu günü, həm də anamın yolunu gözləyirdik. Ve burada artık 15 iyul kızımın doğum günüdür. Belə şarlar aldırdım, 100 dənəli balon zənciri hazırlayacağım, onun üçün lazım olacaqdı. 5 rəqəm şarı aldırdım. Bir də bu donu bugün gedib aldım mağazadan. Əslində anamın hədiyəsidir Mehriyə, ancaq gedib özüm bəyəndim, seçdim, istədiyimi aldım Mehri üçün. Gələ ondan göstərə, öyle bu yaxdan bu da
Videonun sonuna doğru gelirik aziz hanımlar. İnşallah beğendiğiniz videolardan olar. Sağ olun, sağlıkla kalın. Allah'a emanet olun.